Məşədi Dadaş məscidində Hacı Şahinsiz ilk Qədir gecəsi keçirilib. Bu gecə Ramazan ayının ilk Qədir gecəsidir. Bakıdakı Məşədi Dadaş məscidinə təşrif buyuranlar bu dəfə ilk Qədir gecəsində məscidin imamı olmuş mərhum Hacı Şahin Həsənlini yad edərək dualar oxuyublar. Dindarlar məscidin hazırki imamı Elmir Vəliyevin möcüzələrini dinləyib, dünyasını dəyişmiş din xadimlərinin ruhuna salavat çeviriblər.